Her vaxtınız xeyir, dəyərli dostlar, əziz izləyicilər, xoş gördük. Telemekanın ən pozitiv və mətbəx mövzularını tam təbii və tam doğal şəkildə sizə çatdıran anamın yeməyindən yoxdur verilişində. Bugün sağlam qidalanmadan danışırıq öz yerində, amma bu qidalanmanın da bir vaxtı var, bir zamanı var. Ürəyin istədiyi vaxt, mən acımışam, gedim nəyəsə yeməliyəm, yox. Orqanizmi, bədəni müəyyən bir saat tempinə öyrətmək lazımdır ki, bu çərçivədə də, bu cədvəl üzrə də sən düzgün qidalanasan. Bax, o zaman tam sağlamlığını qorumuş olarsan. Bu barədə bizə ətraflı məlumat verəcək və məsləhətlərini bizimlə bölüşəcək bir ekspert qonağımız da var. Sağlam qidalanma üzrə mütəxəssis olan Məhsəti xanım Hüseynova bugün qonağımızdır. Xoş gördük Məhsəti xanım, xoş gəlmişsiniz. Xoş gördük. Ötən buraxılışdan sonra o qədər zənglər gəldi, o qədər xahişlər oldu ki, Məhsəti xanımı yenidən dəvət edin. Məhsəti xanımı bir də görmək istəyirik orada və müəyyən suallar var idi və həqiqətən də bugün də suallarımız çoxdur sizin üçün. Çünki biz sosial şəbəkələrdə bir sorğu keçirdik bu sağlam qidalanmanın zamanı ilə, vaxtı ilə bağlı. Maraqlı və aktual olan bir suallarımız var sizin üçün. Əvvəla siz özünüz. Qidalanma vaxtına, qidalanma zamanına diqqət edirsinizmi? Bəli, mən çox rejimli qidalanıram. Eyni zamanda da qida ilə bərabər düzgün sağlam həyat tərzi üçün lazım olan bütün rutinləri hər gün yerinə yetirəm. Yəni buna işimin çoxluğu və yaxud vaxtımın olmaması heç vaxt səbəb ola bilməz. Əvvəllər deyərdilər ki, gün ərzində 5 dəfə qidalanın. Amma sonradan zaman ötdükcə həkimlər bunu 2 dəfə indirdilər. Dedilər, 2 dəfə qidalanmaq kifayətdir. Belə deyərdim ki, buna gün ərzində ümumiyyətlə hər orqanizmin qida qəbul etmə saati var. Hər orqanizmin özünə görə bu bioritmləri qəbul etmək üçün saatları var ki... Yəni, bu bir fərdi yanaşma olmalıdır. Bəli, fərdi yanaşma olmalıdır. Çünki bir var ki, biz standart orqanizm üçün danışsaq, onda tam olaraq saatları da deyəcəyik ki, tutaq ki, hansı saatda hansı yeməyi yemək olar. Və heç yaddan çıxartmaq olmaz ki, hamı eyni rejimdə çalışmır. Təbii ki, gecə sminində işləyənlər var. Onlar o günlük lazım olan qidaları... Gecə növbəsində işləyənlər. Bəli, bəli. Onlar o qaydalara riayət eləyə bilməz. Ona görə onların da bioritmləri başqa olmalıdır. Amma ümumi götürsək ki, məsəl üçün, hansı saatlarda yemək daha yaxşıdır, hansı saatlardan başlamaq lazımdır. Onun üçün ümumi orqanizmin lazım olan saatlarını elə bil ki, günün səhər tezdən 6-da, 7-də orqanizm oyanır və bütün orqanlar artıq aktivləşməyə başlayır. Məhsəti xanım, həm də hər qidanın da öz saatı, öz zamanı var. Bəli. Mən bugün fərqli-fərqli 3 cür, 3 növdə yemək hazırlayacağım. Onlardan biri içkidir və 2 yemək, 1 içki hazırlayıram. Biri kokteyldir. Hələ kokteyli, bax, indi bu dəqiqə hazırlayıram. Burada nələr var? Banan var, yağlı süd var. Və sadə südlü dondurma var. Bu dondurma ilə də birlikdə mən bunları qəşəyin blender ilə qarışdıracam indi və bu qarışığı bir kokteyl şəklində qəbul edəcək. Yaxşı, nə zaman? Bunun saati, hansı saati üçün nəzərdə tutulur? İstədiyimiz vaxt bu kokteyli qəbul edə bilərikmi? Deməli, banandır, süddür və dondurmadır. Və dediyiniz ərzaqlardan da məlum olur ki, bol kalorili bir kokteyl hazırlayırsınız. Təbii ki, bunu günün hər saatında olmaz, səhər tezdən olmaz və gecə, axşam saatlarında olmaz. Yaxşı olardı ki, 12-dən sonra, gündüz 12-dən sonra bu kokteyli qəbul etsinlər. Gün ikinci yarısında. Bəli. Həmin vaxtda bu kokteyli qəbul etsələr, o kokteyli onlara enerji olacaq və gün boyu gümrah olmağına səbəb olacaq. Ona görə yaxşı olar ki, ümumiyyətlə, bu tipli qidaları, kokteylləri günün ikinci yarısında və gün orta yeməklərində istifadə etsinlər. Bəzən deyirlər ki, süd məhsullarını axşam qəbul etmək daha yaxşıdır. Ki, o yuxu gətirəndir, rahat yuxu verir və insan yatdığı zamanda öz yuxusunu almış olur. Mən deyərdim ki, süd məhsullarını səhər-səhər qəbul etsələr daha yaxşıdır. Nəyə görə? Çünki mədə şirəsinin üzərini süd məhsulları, sıyıqlar qoruyur və orada artıq turşuluq hissi yaranmır. Ona görə yaxşı olar ki, süd məhsulların günü səhər saatlarında istifadə eləsinlər. Ancaq yəni heç bir qarışıqsız südü içmək axşam məsləhət görülür həmin o yuxu rejimini qaydada saxlamaq üçün. Həm
kokteyli də hazırladım. Məsəd xanım, aktual suallardan biri də ondan ibarətdir ki, qidalanmada pəhriz rejiminə görə, yəni pəhriz saxlayırıq, pəhriz vaxtlarına görə qidalanmaları bəzən həkimlər, dietoloqlar təyin edirlər. Amma müəyyən səbəblərə görə, iş baxımına görə və yaxud da uşağı məktəbə aparır, uşağı baxçaya aparır. Yəni bu səbəblərə görə də bu zamanlar, bu vaxtlar dəyişir. Zaman dəyişdiyi zaman qəbul olunan qida arasındakı olan interval uzun olduqda bunun bir mənfi təsiri varmı? Əgər günün aktiv saatini nəzərə alırıqsa, bəli, uzun müddət qida qəbulun arasında məsafə qoymaq lazım deyil. Buna uzun müddət dediyimiz 4-5 saat nəzərdə tutulur. Yəni minimum 2 saat biz interval saxlaya bilərik. Və yaxud da ki, biz yüngül qidalarla onu əvəz eləyə bilərik. Buna da yenə də vitaminli qidalar aid ola bilər, meyvələr aid ola bilər ki, həmin o ara saatlarda ki, hansı saatlarda uzun müddət ac qalacağını nəzərə alırsa, həmin insanlar yanında, yəni, praktik olaraq daşınması mümkün olan qidanı saxlaya bilər. Eyni ilə quru meyvələr ola bilər və yaxud digər hazır təzə meyvələr ola bilər ki, onlardan istifadə etmək olar. Daha sonra ana yemək vaxtında da lazımlı qidanı qəbul eləməsi. Məsəd xanım, qidalanma yaş həddinə görə də dəyişir. Bəli. Məsələn, mənim bugün hazırladığım, bax, bu banan, süt və dondurmadan ibarət olan milkshake kimi məşhur olan kokteylimiz, bananlı kokteylimiz. Daha çox hansı yaş həddinə və yaxud da hansı yaşda olan insanlara tövsiyə olunmur? Kimlər onu qəbul edə bilər rahatlıqla? Kimlər üçün qəbul etsə daha yaxşı olar? Kimlər ümumiyyətlə bundan uzaq durmalıdır? Ümumiyyətlə, hər insan öz orqanizmini tanımalıdır. Buna yaş daxil olmasa belə, yəni hər bir yaşda ola bilər ki, hər hansı bir qidaya allergiyası ola bilər. Eyni ilə süd olsun, digər məsəl üçün banan olsun. Mütləq bunu bilməlidir. Bundan başqa da, məsələn, bu hazırladığınız kokteyl daha çox bu cinsi yetişkənlik dövründə olan insanlar üçün daha çox xeyirlidir və yaxud da günü aktiv keçirən gənclər üçün daha çox faydalı ola bilər. 70 yaşında çatmış gənclər üçün. Ancaq yaşlı insanlarda şəkər xəstəliyi olan insanlar, məsəl üçün, bunu günün hər saatında və yaxud da gün orta saatında da bu miqdarda qəbul etməməlidir. Və eyni zamanda da xüsusi allergik münasibətləri olan insanlar. Məsələn, südə qarşı, banana qarşı, onların bir xüsusi allergi münasibəti olan insanlar var ki, allergi həssaslığı olan insanlar var ki, onları da bəlkə də tövsiyə olunmaz. Bəli, mütləq ona görə hər insan bilməlidir ki, hansı qidaya qarşı allergiyası var, hansı qidaya qarşı həssaslıq var. Yəni, gələcəkdə ciddi problemlərlə üzləşməməsi üçün bunu bilməyi çox yaxşıdır. Un məmulatlarından danışırıq və çox zaman un məmulatlarını məsləhət görmürük. Amma dietoloqlarının bəzilərinin dediyi fikirlə görə, elə insanlar var ki, elə zənn edirlər ki, makaron insana kökəldir. Amma bu əks nəymiş? Makaron arıqlamağa köməkli edir. Yəni, buna bir yanaşma. Belə deyərdik ki, makaron olsun, çörək olsun, bunun tərkibi karbohidratdır. Təbii ki, sağlam qidadan söhbət gedirsə, hal-hazırda o qədər un məmulatları var ki, bu unun hansı prosesdən keçdiyini biz bilmirik. Yəni, emal prosesində çox zərərli proseslər keçmiş ola bilər. Amma normal undan söhbət gedirsə, eyni ilə çörək olsun və yaxud makaron olsun, bunun yeyilmə saatlarına fikir versələr, heç də çəki almazlar. Məsələn, çörəyi səhər, gün orta saatlarında çox rahatlıqla yiyə bilərlər. Amma axşam saatlarında çörək yeməyib, yəni bir qədər makaron yesələr, heç də onlara kökəlmə verməz. Əksinə, karbohidrat ehtiyacını ödəyər və daha sağlam ola bilər. Amma ən önəmli məsələ miqdardır. Çünki, yəni, makaronu yesinlər axşam yeməyində, bu o demək deyil ki, bir böyük boşqabla birlikdə makaronu yesin, sonra desin ki, mən kökəlməyəcəm. Ona görə az miqdarda yeməlidir. Ümumiyyətlə, makaronu da, çörəyi də miqdar çox önəmlidir. Adətən, şadlıqlar, toylar, nişanlar, xüsusi günlər, bunlar məhz 6-dan sonra qeyd olunur. 6-dan sonra da bizim qəbul etdiyimiz qidalara gəlin nəzər yetirək. Plov, kebab, turşiyyatlar, mayonezli salatlar, fərqli-fərqli salatlar, orada bişmələr və ən əsası axırda tort. Tortla birlikdə də çay. Bax, bunlara münasibətinizi bilmək istəyirdik, amma bir zəngimiz var. Şəhanə xanım zəng edib. Alo. Alo. Hər vaxtınız xeyir, Şəhanə xanım. Hər vaxtınız xeyir, sağ. Necəsiniz? Təşəkkürlər, çox sağ olun. Siz necəsiniz? Çox sağ olun. Mən sizin verişi çox sevirəm.
Hər gün evləşinizi izləyirəm. Uğurlu verişi verin. Onda mən sualım var bugün Məhdəsi xanıma. Buyurun, buyurun. Məndə kökəlməyən meyilliliyi var. Bir gün yiyirəm, sabah tərəziyə çıxam. Çünkü məndə bu psikoloji problem kimi yaranıb. Da hər gün tərəziyə çıxıram. Hər tərəziyə çıxanda özümü artıq görürəm. Da, məsələn, bir gün gidimsə o məndə qalır. Aha. Bilməliyəm ki, mən kökəlməyimdə, yəni arıqlıyım. Aydındır. Təşəkkürlər. Çox sağ olun zənginiz üçün. Mən elə başa düşdüm ki, tərəzi ilə bağlı problem var. Xanım deyir ki, mən hər gün tərəziyə çıxıram, artıq çəki atmaq üçün. Və bu da məndə bir psixoloji olaraq bir pozuntuluq, psixoloji pozuntuluq yaradır ki, yəni mən hər gün o tərəziyə diqqət edirəm. Bunu mən necə ağlımdan çıxara bilərəm? Ümumiyyətlə, mən nə edə bilərəm ki, tez arıqlayım? Belə deyərdim ki, tərəzidə yəni çəkisini nəzarətdə saxlamaq istəməsi bu çox yaxşıdır. Yəni bunu mən özüm də eləyirəm. Hər gün yəni 100 qrama qədər fikir verirəm. Amma ki, ən önəmli məsələ sağlamlıqdır və onun günlük qidalanma rejimidir. Aha. Yəni o istər günlük normal şəkildə qidalansa, hər gün də çıxsa tərəziyə, tərəzi təbii ki, onun çəkisinə heç bir dəyişiklik olmayacaq. Qidalanmaya fikir vermək lazımdır. Bir də qidalanma saatlarına çox fikir verir. Təşəkkürlər Məhsəti xanım. Dostlarımızdan məlumat verim. Ondan dərhal sonra biz yenidən o toy məsələsinə